Salam, hörmətli kanal izləyicilərimiz, kanalımıza xoş gəlmişsiniz. Kanalımızı izləmək və bizə abunə olmağı unutmayın. Sabunçu rayonu Məhəmmədli qəsəbəsi girişində 217 nömrəli marşrut keçir evin qarşısında. 2 sot torpaq sahəsində 3 otaqlı ATV sahəsində çıxıb. Evin qiyməti 60 min əzindir. Real alıcı indirim olunacaqdır. Ev kürsülüdür, çox keyfiyyətli tikilmişdir. Gördüyünüz kimi əkin üçün iki tərəfdən yer qoyulub, tamir daşla döşənmişdir. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub, evin kəməri, betonu və s. var. Çorna qatı, sklavatı, hamısı var. Bu ev üz ağardan evdir. Gördüyünüz kimi içeri daxil oluruq. Kalidor 3 otaqdan ibarətdir. Sistemlər çəkilib, hal-hazırda evdə yaşamaq olar. Girişdə sağda zal yerləşir. Ümumi kvadrat evin tikili sahəsi 100 kvadrat metrdən ibarətdir. Girişdə solda birinci mətbəxdir, sağda zal yerləşir. Başda solda yataq otağıdır. Ölçüləri normaldır. Hər tərəfi qoşadaşdan tikilmişdir. İkinci yataq otağı yerləşir. Və ev təmirlidir. Evin sənədləri çıxarışdır. Evin sənədləri içərisində yerləşir. Aksesuarlar quraşdırılıb, iştək vəziyyətdədir. Real alıcıya indirim olunacaqdır. Kanalımızdan gələn müştəriyə indirim mütləqdir. Zəhmət olmasa kanalımıza abunə olmağı və bizi izləməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. Kimə qismət olarsa Allah xeyrini versin.